Mən uşaqlarımı çörəpunu zorla dolanıb, zorla saxlayıram, uşaqlarımı zorla dolandırır. Bizə mənay balalarıma yardım edin, köməkdarıq edin. Mənim balam zulüm çəkir, valla hopis yaşayan belə bil mənə daxil. Kanalımıza müraciət edən Tovuz rayon sakini Elşən Rüstəmov və yoldaşı Günel Ələskərova bildirir ki, vəfat etmiş əmisinin yoldaşı Tilnaz Abdullayeva Tovuz rayon məhkəməsi və Gəncə Apellyasiya məhkəməsinin çıxardığı qərarlara məhəl qoymayaraq, Rüstəmovlar ailəsinə evin həyətində sanitar qovşaq tikməsinə maniyələr yaradır və hər gün ailəni təhqir edərək təzyiq altında saxlayırlar. Tilnaz Abdullayeva ailənin dövlət hesabına qoyulan qaz sayğacını sındırıb, evə verilən qazı isə kəsib. Hazırda ailə evlərini isitmək üçün odundan istifadə edir. Onlar bildirir ki, məhkəmənin ailənin lehinə qərar çıxarmasına baxmayaraq, nə bələdiyyə, nə icra hakimiyyəti, nə də Tovuz rayon probasiya şöbəsi onlara həyətdə tikinti aparmağa yardımcı olmurlar. Günelova bildirir ki, 16 yaşlı oğlu hərbi liseyə hazırlaşmaq istəsə də, maddi imkansızlıq səbəbindən onun bu arzusunu reallaşdıra bilmirlər. Ailə kanalımız vasitəsilə ölkə rəhbərliyi və imkanlı şəxslərə müraciət edərək onlara kömək göstərilməsini xahiş edir. Qeyd edək ki, məsələ ilə bağlı Aşağı Quşçu kənd bələdiyyəsi Tofiq Hüseynovla əlaqə saxlayan bölgə müxbirimizə kənd bələdiyyəsi tərəfindən ailə başçısının bələdiyyəyə gəlməsi və onlara köməklik etməyə çalışacaqları bildirilib. Tovuz rayonu Aşağı Quşçu kəndindən Ələskərova Günel Ürfət qızıyam. Burada mənim yaşama hüququm var. 2004-də ailə qurmuşam, bu evə gəlin gəlmişəm. Qaynənəm də bu evin gəlini olub, qaynatam da bu evin oğlu olub. Qaynatamın anası bu evdə bizə vərəsə verib. Əlimdə bu tarz sənətim də var. 3 oğlum var, gələcəyin 3 saldatına baxıram. Nə evim var, nə işim. Bax, bu uçuq evdən məni və uşağımı çölə çıxardılar. Nə mənim uşağımı üzr istəyirəm, bütün Azərbaycan qarşısında hamısından üzr istəyirəm. Mənim uşağımın nə ev icadı var, ayaq yolusu var, nə hamamım var, nə qazım var, nə suyum var. Suyuma kimi kəsdilər, qazıma kimi qırdılar, çox kimi kimi qırdılar. Mən qaz yerinə odun yandırıram. Mənim uşaqlarım çölə çıxa bilmir, çölə çıxan kimi bu qadın bizdə nəticəyim hədə qorxu gəlir. Küşküm bundan qabaq da özümü, gəlinlə özü gəldi, qayna gəlin ikisi də evimin içində, şuamın içində mənə daşa bastı, döydülər. İndi də ki, ayaqlarını diriblər ki, çıxın bu evdən. Mən hara çıxım? Nə icra baxmır, nə bələdiyyə baxmır, nə kənsiveti baxmır. Hansının üstünə gedirəmsə, deyir ki, sənin orada yaşama hüququm var. Yaşama hüququm mən də bilirəm var. Əlimdə sənətim var, kağızım var. Amma mənə imkan vermir bu qadın. Mən, uşağım qonu-qonşunun ayaq yoluna gedir. Qonu-qonşunun evində çimir paltarı yuyulur. Mən havaya kimi belə dolanacağım. 2 ildən sonra mənim bu böyük oğlum əskəriyə gedir. 16 yaşın içindədir. Sabah mənim uşağım əskəriyə çağırsalar, mən qoymayacağım uşağımı əskəriyə aparmağa. Çünki devlət mənim uşağıma baxmır. Prezidentimizə də şey eləyirəm, səsimi atıram. Prezidentimiz İlham Əliyevə, Mehriban xanıma, xahiş edirəm. Bizə mənay balalarıma yardım edin, köməkdarıq edin. Mən də bir anayam, özümdə xəstə insanam. Onkoloji xəstəyəm, amma mən müalicəyə gedə bilmirəm. Canım xəstədir. Heç bir yerdə mənə kömək yoxdur, yardımı yoxdur. Mən uşaqlarımın çörəpunu zorla dolanıb, zorla saxlayıram, uşaqlarımı zorla dolandırıram. Mənim uşağım, oğlum Naxçıvanız ki, oxumaq istəyir uşaqlarım, amma mən onu oxuda bilmirəm, imkan eləyə bilmirəm. Zörəklərini zorla çatdırıram. Sizdən xahiş edirəm, mənə yardım edin, kömək eləyin. Bu 3 dənə balaya brəncam çəkək. Sabahın əskəridir bunlar. Bunun bax bu şəraitdə yekələndirirlər. Allah prezidentimizə də can sağlığı versin. Allah sizə də can sağlığı versin. Yazıqdır mənim balam. Zulüm çəkir. Valla hopis yaşayan da elə bil mənə dağ çəkir. Xahiş edirəm sizə artıq dərəcədə. Qurban olaram. Nə olar? Bunlara bir köməkdarlıq ilə imkan qərtə. Sizə qurban olum. Canım sizə qurban. Nə olar? Yazıqdır bunun balaları. Bir balajla həyətlər dağılır. Ancaq bu da yazıqdır. Bu da balalarını xalq anaları kimi istəyir ki, cəriyyəyə qoşsun, yekələndirsin, əsgər aparacaq. Bəlkə şəhid olur, bəlkə
qazi olur və bunlara da vaxt lazımdır. Bu neçə ildə bunlar bax belə əzab əziyyətlə yaşayıblar. Sizə qurban olun, bunlara bir əncam çəkin, nə olar? Hamam yox, əx yolu yox. Bir otaqda ata, ana, üç uşaq yeməyi burada, içməyi burada, pişirməyi burada düşürmək, belə yaşamaq olmaz. Valla belə yaşamaq çox çətin vəziyyətdədir. Sağ olun, qadanız alayım. Allah köməyinizdə dursun. Halı Tavuk müəllim, salam. Sizi Kanal 10 İstanlar at edirik. Biz hazırda Elşəngildəyik. Kanal 10 İstanlar at edirik. Kanal 10-cu müxbiri Nihat Yusufov. Biz hazırda aşağı quşdu kəndindəyik. Rüstəmov Elşəngildə. Həyatlarında belə deyək də, əyaq yolu hamamları yoxdur. Üzr istəyirəm. Bu ailəyə hər hansısa bir köməkliyə edə bilərik biz? Var, bax. Görək nə olur, əgər imkan olarsa edək, çox hələ heç nəyimiz yoxdur. Kimsədə başlayır. Belə deyək. Belə bir imkanı yoxdur, əgər bir gəsir yox edə bir şey, zaman başlayır. Ya, bu, yəni belə deyək, bunlarda, Tosməlim, bunlarda belə bir problem var, onlarda ailə münaqişəsi var, ona görə tikə bilmirlər. Büdcə olaraq özlərində var, tikə bilərlər. Əllərində də məhkəmə qərarı var, bunlar ev tikə orada yaşamaq hüquqları var. Amma bunların yaxın qohumu onlara mani olur. Mən bilirəm, bilirəm, onları tanıyıram, onları da gətirib deyək, deyək. Çətin vəziyyətlərdir, deyək. Hansı... Bunlar işə var, deyək. Hansı köməkliyə edə bilərik biz? Allah, mən nə deyim, Allah. Bu qarşı tərəflə girib söhbədə, anlaşılma edə deyəndə. Yəni, qarşı tərəflər də bir-birini başa düşə bilmirlər də. Burada ən azından məhkəmə qərarı varsa... Görünmək ələbdir, ya. Tövk müəllim, burada məhkəmə qərarı varsa, Propasiya İdarəsi bu məhkəmə qərarını icra eləməlidir, düzdür. Siz kənd bələdiyyəsi olaraq Propasiya şöbəsinə müraciət edin ki, belə bir qərar çıxardıb məhkəmə, bu ailəyə kömək lazımdır. Propasiya İdarəsində bir nümayəndə göndərsin bura. Nümayəndənin yanında bunlar hamam əyxollarını diksinlər. Çünki bu evdə 3 nəfər... Evşən gəlsin, yarmanın hükümüyləyə. Yəni, köməklik eləmək mümkün olacaq mı? Bir də çalışarım. Oldu, çox sağ olun, Tofiq müəllim. Sağ olun, sağ olun.